Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, polis əməkdaşlarına Kürçayının rayonun Ərəb Qardaşbəyli kəndi ərazisindən keçən hissəsində sahildə narkotik tərkibli bitkilərin kultivasiya edilməsi barədə əməliyyat məlumatı daxil olub. Dərhal qeyd edilən əraziyə əməliyyat nəzarəti göndərilib. Keçirilən əməliyyat tədbirləri nəticəsində çayın sahilində narkotik vasitələrin kultivasiyası ilə məşğul olan həmin kənd sakini əvvəllər məhkum olunmuş Vüqar Məmmədov saxlanılıb. Həmin əraziyə keçirilən baxış zamanı xüsusi aqrotexniki qaydada qulluq edilərək yetişdirilmiş 327 ədəd çətənək yolu aşkar olunaraq götürülüb. Polis əməkdaşları tərəfindən həmin kənd ərazisində keçirilən digər bir uğurlu əməliyyat tədbiri nəticəsində eyni əməllə məşğul olan Vüqar Məmmədovun əmisi oğlu əvvəllər də 3 dəfə məhkum olunmuş Səttar Məmmədov da saxlanılıb. Onun yaşadığı ünvana keçirilən baxış zamanı isə həyət yanı sahəsində 73 ədəd çətənək yolu aşkarlanaraq maddi sübut kimi götürülüb. Faktla bağlı Neftçalar rayon polis şöbəsində cinayət işi başlanılıb. İstintaq və əməliyyat tədbirləri davam etdirilir. Cəmilə Nəsirqızı, Səmir Şahlaroğlu, Xanım Mircəfərli, Dünya TV.